وما ارسلنا من قبلك الا رجالا نوحي اليهم فاسالوا اهل الذكر ان كنتم لا تعلمون الحمد لله رب العالمين والصلاه والسلام على رسول الله وعلى اله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل الأقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما أما بعد أز محترم السلام الله زهام الله السلام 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 عليكم ورحمة الله وبركاته صلى الله سبحانه وتعالى أنجز وقوة لعمرك Bu gün danışmaq istədiyimiz mövzuya keçid almaq istərdik. Deməli, əziz mühtəram müsəlmanlar, hər bir möminin, müsəlmanın başına müəyyən növ imtahanlar, müsibətlər gəlir, lakin belə bir halda insan necə olmalıdır və belə bir halda, yəni əqidəvi məsələlər var ki, O şeylərdə müsamman diqqətli olmalıdır, bu, bu şeylərə diqqət etməəlidir ki, yəni bu məsələlər əqidəyə aid olan məsələlərdir. Ona görə belə bir vaxtda çalışmalıdır ki, bunlara nəzər yetirsin və ə, bu şeylər yəni ona üz verdiyi zaman xeyr və ya şər ona gəldiyi zaman ə, bu yəni bunların ətrafında dursun və düşünsün təfəkkür edəsən, bilsin ki, bu şeylərin də əqidəyə təsiri var. Ona görə də insan birinci növbədə bilməlidir ki, Allah həzəbə gəllə nə yazıbsa, nə qoyubsa, hər bir şey xeyirdir və ona görə müsəlman ümumən hər bir halında, hər bir vəziyyətində nemətdən nemətə doğru gedir və ona görə Müslümanın başına, yəni müslüman əgər, yəni, e, fərəhләнirsə, sevinirsə, deməli ona hər hansısa bir sevincli bir şey baş verib və kədərlənənsə, deməli ona kədərli bir şey baş verib. Lakin e, bilsin ki, bunların hər birində onun üçün xeyir var. E, əgər insan düşünərsə, bilsin ki, həqiqətən də bunların hər birində xeyir var o feillər qola nisbətdə şəhr görünsə də belə. Qola nisbətdə şəhr görünsə də belə. Ona görə insan çalışmalıdır bu şeylərə diqqət eləsin. Çünki həqiqətən də biz möminlərin, yəni müsəlmanların, yəni halo necə ki peyğəmbər sallallahu əleyhi və səlləm möminin halı haqqında buyurur ki, həqiqətən də onun işi çox təəccüblüdür. Onun hər bir işi xeyırdır. Bu da ansar mömində olur. <laughs> Əgər ona hər an səbir sevinc üz verərsə, şükr eləyər bu onun üçün xeyirli olar. Və ona hər an səbir zərər toxunarsa, buna görə səbir eləyər, bu da onun üçün xeyirli olar. Və <laughs> Peyğəmbər sallallahu əleyhi və səlləm burada möminun halını vəsf eləyərək buyurur ki, hər bir halı onun üçün xeyirdir. Baxın, möminun halı Neymətdən nemətədir. E, yəni e, yəni e, istər e, hər bir halında onun üçün nemətdir, istər bunu sevdiyi şey olsun, istərsə də sevmədiyi bir şey olsun. Ona görə də onun imanı, e, iman nuru e, yəni qulda bunlara vacib eləyir ki, insan hər bir halında nəyir? Hər bir halı onun üçün E, yəni xeyirlidir. İmanı, yəni insana bunu deyir. Və bu da təbii ki, ancaq möməndə olur. Nəzəriyyə peyğəmbər alayhissalatu vesselam öz səhih hədisində bunu bizlərə bəyan elib, bəyan elib. Deməli onu e, sevinç gələrsə, yəni fərəhli bir e, iş, yəni eşi ilə qarşılaşarsa, sevincli bir işlə qarşılaşarsa buna görə sevinir və bunu sevir və Rəbbinə şükr edir və bilir ki, bu şey nədir? Allahın əlindədir. Allahın lütfü sayəsindədir. Ona görə də ə, bu ə, fəzilət, bu lütf ona nədir? Allahın lütfü sayəsindədir. Ə, yəni ona gələn hər bir nemət Allah tərəfindəndir və buna görə şükr edir və hüsrət edənlərin savabını əldə eləyir. Həmçinin də ona müsbət toxunduğunuz zaman, zərər toxundu o zaman yenir. Ola bilsin ki, e, yəni hüzünlü bir, üzüntülü bir şeyə ona toxundu o zaman təbii ki bu e, insana təsir edir bu şeylər, lakin bunu da birlikdə səbir eləyir və bunun da səbrə onun üçün xeyirli olur və beləliklə Bu səbirlə səbr edənlərin mükafatını əldə etmiş olur və hər bir hər iki halda da möminin işi dedik ki, nədir? Onun üçün xeyirdir. Bu bundan-da mömində baş verir. Doğrunun halı çox təəccüblüdür. Və ona görə insan ümumən bilsin ki, onun hər bir halı xeyirdən xeyirə doğrudur. İnsan ola bilsin ki, bu gün Əlvarlı olur sabahkəsi, bu gün sağlam olur sabah xəstə, bu gün gözlə olur sabah zəif, bu gün sevinclə olur sabah hüzündür, kədərli, bilsin ki, onun hər bir halı xeyirdən xeyirə doğrudur. Və həmçinin də, yəni ona baş verən nemətlər də Allahın ona olan lütfüdür. Allahın ona olan lütfüdür. Onun görə insan artıq bu şeyləri biləndə onun ıı, imanı ona vadir eləcə Rəbbimə haqqında gözəllizən olsun və həmçinin də ona hər hansısa bir sevincliy şey, ıı, yəni gəldiyi zaman ıı, Rəbbinə şükür eləyir. Və sərvelə oxur. Sərvelə oxur. Təbii ki, burada əqide məsələlərindən ıı, ən məsələlər vardır. Onlardan bəziləri isə odur ki, ümumən insan hər bir işində, hər bir halında onun sığınacağı yer o ya onun imanı olmalıdır. Eee istər fərəhli halda, istər üzüntülü halda, istər itayət halında, asilik halında ə e, fəravan halında, şiddətli halında hər bir halında insan nə etməlidir? Ə e, e, imanına, öz imanına doğru sığınmalı və o imanın e, yəni tələb etdiyi şeylərə tərəf yönəlməlidir. Və bu da təbii ki, imanın həqiqətidir ki, odur ki, insan imanın həqiqəti odur ki, e, yəni e, yəni insan e imanın tələb etdiyi imanın tələb etdiyi şeylərə yönələr. İman nəyi tələb eləyir? Başına elhəmlə müsibət gəlir, imanın tələb etdiyi şeylərə yönələr. İman bu yerdə nədir? İmanlı olmaq insanı bu yerdə nə deyir? Necə ki Allah subhanə və təala buyurur ki, "İnnellezine amanu ve amilussalihat yahdihim rabbuhum biimanihim." İman gətirib salih əml işlədənləri Rəbbi imanlarına görə doğru yolun yönəldir o ona görə də ə, iman həqiqətən də mömin üçün ə, yəni böyük bir yəni ə, hidayətdir. Bütün hallarında və insan bütün hallarında buna sığınmalıdır. Və ona görə də insan ə, ə, baxsın ki, yəni ona hər hansı bir şey gəldiyi zaman iman bu şeydə nə deyir. Və ə e, görsün ki imanı onu hara yönəldir. İnsanı hər hansı bir müşəbə toxunduğu zaman şeytanın sözlərinə deyil e, özünü, e, yəni e, yəni danlamaqla deyil və sərvə ilə axır o dərham nə etməlidir? E, yəni imanın tələb etdiyi şeylərə yönəlməlidir. Ona görə də məsələn, əgər insanın hər hansı bir e, yəni nimət Ə, gəlibsə, bir nemət gəlibsə, məsələn, insan bu gün hər hansı bir şeylə müvəffəq olub, xeyirlərin müvəffəq olub, bilsin ki, bu Allahın ona olan lütfə sayəsindədir. Yəni imanına döünsün və öz özündə bunları desin ki, elhamdülillah, Allahın məni olan lütfüdür, Allahın məni olan hədiyyəsidir, və sərvəldir axır, lakin asıl işlədiyi zaman imanın ə iman hidayəti isə ona deyir ki, yəni yəni belə deyək, yəni artıq aslı işlədiyi zaman yəni iman artıq onun onda olan o iman, həqiqi iman ona bildirir ki, artıq sən Rəbbənə tövbə etməlisən, sən Rəbbənə dönməlisən, günahlarından çəkinməlisən və özünü hesaba çəkməlisən və sərvət axır. Və sərvət axır. Əmsində yəni ə birinci dediyimiz kimi onu xeyir gələndə bunun Rəbbindən olduğuna etiraf eləyir və həmçinin də deməli deyək ki bu mənim bu mənim sayəm doldur və sərvəl axır insanlar səbəblərdir, nəticələr isə Allah Sübhana və Taala'nın əlindədir və hər bir şey Allahın əlindədir çünki Allah hər zaman xeyir sevəndir. Əziz şəhlan zəcələ buruc və anə fəzlə biyədin lə yətihə men yəşə vəllahu zul fəzli əzim. Şubə həsis lütf Allahın əlindədir. Onun istədiyinə bəxş edər. Allah subhanə və təala e, bür e, lütf sahibidir. Allah zəcələ bür lütf sahibidir. Və e, həminə Allah başqa burayda buruc və məbi kum min ni'mətin fə minəllah. E, yəni sizdə olan, yəni E, neymətlər e, onlar Allahdandır. O neymətlər Allahdandır. Əmsalla öz neymətləri barədə buyurur ki, "Əntədu neymətallaha la tuhsuha". Əgər, e, əgər Allah neymətlərini saysanız, onları sayib qurtara bilməzsiniz. Və ona görə də insanın imanı, e, insanın bu şeylərə yönəldir. Bu şeylərə yönəldir Rəbbə haqqında onu tanımağa ə gəl, qalbində e, yəni bu şeyləri etraf etməyə və həmçinin də ona imanı, dilini daima Rəbbinə həmdilədir və Rəbbinə qarşı tərifləyin eləyir. Həmçinin də imanı onun qəlbində e, Rəbbinə qarşı o ucalığın edir, möhkəmləndirir və və sərvələ axır, yəni hər bir şey təbii ki Allah subhanə və təala-nın izni ilə olur. Necə ki Allah zəuca ilə buyurur ki: "Vələvül əfəllahu əleykum və rəhmətuhu mən zəkkə minkum min ahad abadan, və lakinəllahu yuzəkki men yəşaa." Yəni Allahın sizə lütfu və mərhəməti olmasaydı sizdən heç kəs heç vaxt təmizə çıxmazdı, lakin Allah istədiyini təmizə çıxarır. Allah öz oğlanla istədiyini təmizə çıxardır. Və onu yerə, yəni bu məsələdə son olaraq onu deyə bilərik ki, həqiqətən də bu məsələ mühüm məsələlərdən biridir. Ona görə də insanın yəni insan daimən yaxşı halında da, xoş halında da çətin halında da nənə məndə öz imanına sığınmalı və baxmalıdır ki, onun imanı onu harayə yönəldir. Həqiqətən də, yəni onun imanı onu onu Rəbbə haqqında etiraf etməyə yönəldir. Yəni yəni bu nimətlərin Allah tərəfindən olmağına mı yönəldir və xudda ona baş verən müsibətlərə səbr etməyə yönəldilir yoxsa bunların əksinə. <laughs> Həmçində ikinci ətiqada məsələlərdən bu yerdə qədər iman məsələsini deyə bilərik. Necə ki ibn Abbas radhiyallahu anhuma buyurur ki, qədər haqqında var ki, qədər töhidin nizamıdır. Kim engər Allah'ı təkleşdirərsə, lakin qədəri təksib eləyərsə, o zaman onun təvhidi ilə təxsiblə naqisləşər. Və müqəddəs haqqın Allahın zərcə ilə buyurur ki, inna kulla şeyin xalaqnahu bi qədər birs hər bir şeyi qədərində yaratdı. Və həmisin Allahın zərcə ilə başqa bir ayədə buyurur ki, və kən əmrullahı əmrullahı qədəran məqdurun. Allahın əmri əzəldən müəyyən edilmiş bir hökmdür. Həmisində Əla surəsində zəki Allahu anza gəldən haqqında murik buyuruq səbihis rabbikal a'la anuz rabbina an ta'raf lerdi ellazi xalaqa fa sawva wa rabbin shey her şeyi yaradı və kamilləşdirdi vallazi qad dara fahada və rabbin shey her şeyin müqaddəratını əzəldən müəyyən edərək yol göstərdi. Am sallahu alayhi və sellem <coughs> yəni burada Allah azza və cəllin istəyi və qulların istəyi barəsində buyurur ki, Allah subhanə və təala və mə təşəəunu illə an yeşə Allahu rəbbul aləmin. Rəbbim Allah istəməyincə siz istəyə bilməzsiniz. Və bu bu e, yəni xüsusda yəni tərillər e, çoxdur. Ümumən qədərə iman baba insanın qəlbinə e, sakitlik verir və ürəyə rahatlıq verir və insandan e, o, e, yəni üzüntünü, yəni daim öhdərlər içində olmağı möməndən müsəlman olan, yəni daim uzaq eləyir. Qədər iman gətirmək. Çünki insan bilir ki, yəni onun yəni onun üçün yazılmayan bir şey onun başına gələ bilməz və e, və qədərinə yazılan bir şey isə o ondan yan keçə bilməz. Artıq insan bu şeyə iman gətirir və ə, və həmçinin də ə, bilir ki Allahın hökmünü ə, heç kəs, yəni radd edə bilməz. Artıq Allah subhanu təala qərar veribsə, ol deyibsə, artıq o şey baş verməlidir. Onu görən insan bu şeylərdə, xüsusən də aləxsusda, ona hər hansı bir ə, üzüntü gələndə, ağrı gələndə artıq ne edir? Həsret çərxinə olmur. Ağyramır, başıqan qoparmır və sərvə ilə axır bu şeylərdə Rəbbinə, ə, yəni Rəbbə qarşısında sakitləşir. Rəbbə qarşısında sakitləşir, Rəbbə qarşısında təslim olur. Rəbbə qarşısında təslim olur və səbir eləyir. Ona görə də peyğəmbər sallallahu əleyhi və səlləm ə yani bir hədisində buyurur ki, yani həqiqətən də e, yani güclü mömin e, Allah subhanahu va taala-ya zəif mömindən, e, güclü mömin zəif mömindən xeyirlidir və Allah-a daha sevimlidir. Hər ikisində xeyir var, onların hər birində lakin xeyir var. Və sənə fayda verən şeyə həris ol, Allahdan kömək istə və acizlik göstərmə. Əgər sənə bir şey Yəni bir müsibət toxunarsa, demək ki, əgər belə etsəydim belə olardı. Lakin də ki Allahın qədəri idi və Allah istədiyi, Allahın istədiyi də oldu. Allahın istədiyi oldu və insan beləliklə Rəbb-i qarşısında sakitləşir və səbr edir və ə, Rəbbinə təslim olur. Onun başına nə qədər, yəni müsibət gəlsə də belə məns insan mömin belə hədislərlə, belə yəni e, ayələrlə artıq insan rahatlıq tapır. Artıq insan bununla e, rahatlıq tapır və insan da yəni həsrətli olmur daimən. E, əksinə e, yəni görürsən ki, yəni bu e, e, yəni daimən fikirdə, zikirdə olmaq insana heç bir fayda vermir. Əksinə onu yəni daha da Yəni, eee, yəni üzüntülü edir daha da onu insanı görsün ki, sındırır bu şeylər insan dərd, fikir çəkdikdə. E, lakin insanın qəlbini Allah'a bağlayanda və işini Allah'a həvalə edəndə e, və həmçinin də e, Rəbb haqqında olan imanını gözəlləşdirəndə və qədər iman gətirəndə alhamdulillah insan rahatlaşır. Yəni siz rahatlaşın. Nəzə ki Allah həzrəyə elə buyurur ki: "Və mən asabe-min musibətin fil-ardı və la fi anfusikum illə fi kitabim min qəblə an nabraha. İn zālika ʿalallahi yasir." Yer üzündə baş verən və sizin başınıza gələn elə bir müsibət yoxdur ki, biz onu yaratmamışdan əvvəl o yazıda müəyyən edilmiş olmasın. Şübhəsiz ki, bu Allah üçün çox asandır hamsında baxın Allah Sübhana və Teala buyurur ki like ilə təsu ala ma fatakum və la tefrahu bima ataakum Allah bunu əlinizdən çıxana kədərlənməyəsiniz və onun sizə verdiyinə həddindən artıq sevinməyəsiniz deyə izah edir. İnsan ə, ə, subhanallah baxın belayəllər insan oxuduğu zaman artıq insan rahatlaşır, qalbi sükunət daxilində olur və daim e, insan üzüntü keçirmir. Və e, növbəti məsələlərdən biri isə e, yəni etiqadın məsələlərindən biri isə <coughs> bu e, yerdə insan Rəbbə haqqında zənninin gözəl olması bu da mühüm şeylərdən biridir ki ə, ə, insan ə, ümumən Rəbb haqqında ə, gözəl zənn edə bilməlidir və ə, və həmçinin də ümumən ə, Allah Sübhana və Taala'nın bilməlidir ki Allahın ə, Allah Sübhana və Taala'nın Ə, yəni ad bəsfə adları gözəldir və onun sifətləri ə, yəni ucadır və kamildir. Feilləri isə onun bütün feillərində isə yəni hikmət vardır. Allah subhanə və təala bütün feillərində hikmət var. Ona görə də bu ibadət yerində məhum olan şeylərdən biridir. İnsanlar Rəbb haqqında gözəlsəndə olması üçün əgər insan bu şeyləri bilərsə həqiqətən də insanın ə, Rəbbini ə, tanıma, yəni tanıma qabiliyyəti və Rəbbini tanıması onda öhkəm ola, Rəbbini daha da gözəl tanıyara və Rəbbə haqqını gözəlsəndə olar. Ona görə də ə, yəni ə, Rəbbini ə, yəni ümumən insan məyin yəni, bilsin ki, şeytan daimən səyəşir ki, insan heç vaxt Rəbbə haqqında gözəl zəndə olmasın. Baxın, insanı şeytan insana daimən şiddətli vaxtlarda gəlir və insanı Rəbbə haqqında gözəl zəndən olmaqdan çəkindirməyə çalışır və həmçinin də yəni yəni şiddətli anın əsnasında və yaxud da bu vaxtlardan şiddətli vaxtdan sonra da gəlir ki, İnsanlar Rəbbə haqqında gözəlsəndə olmaqla çəkindirsin. Ona görə də insan birinci Rəbbə haqqında gözəlsəndə olmaq istəyərsə, birinci Rəbbini tanısan, onun ad və sifətlərini tanısan. Onun adları hər biri gözəldir və sifətləri kamildir. Bütün feillərində hikmətlidir. Və insanın nə qədər Rəbbə haqqında ilmi çoxalarsa, Rəbbini tanıyarsa, o zaman insanın Rəbbə haqqında sevgisi gözlü olar və Rəbbini ıı, və Rəbb-i haqqında Rəbbini əzəmətləşdirməyi onda bir o qədər gözlü olar və ıı, nə qədər Rəbbini yaxşı tanıyarsa, gözəl tanıyarsa, ıı, yəni ən gözəl formada tanıyarsa, Rəbbinə bir o qədər yaxın olar. Allah subhanu va taala bir o qədər də insan ə e, Allah'a yaxın olar. Nəzəkə deyilir? E, yəni kim əgər Rəbb-i haqqını daha arif olarsa, Rəbb-i nə daha yaxşı tanıyarsa, o zaman Rəbbindən daha çox qorxan və duada daha çox tələb edən və asilikdən daha çox uzaq olan və Rəbb-inə daha yaxın olan olar. Ona görə də Allah'a yaxın olmaq, Allah'a yaxın olmağın Təsərrühat həqiqətən böyükdür. Allah'a yaxın olmaq bununla olur. Ona görə hər bir müsəlman çalışmalı ki, Allah Sübhana və Taala'nın ad və sifətlərini, ad və sifətlər elmini öyrənsin. Həqiqətən ad və sifətlər elmini haqq ilə öyrənənlər Rəbbini haqq ilə tanıyanlardır. Ad və sifətlər elmində xərləli olanlar və Rəbbinin ona aid olmayan vəsiflərlə vəsf edənlər həqiqətən də Rəbb-i Haqq Allah Sübhana və Teala haqqında heç vaxt zənnləri gözəl ola bilməz. Onlar heç vaxt Allah'a doğru formada ibadat edən, o ibadat edənlər olmazlar. Çünki e, əgər Allah'a sən həqiqi bir formada ibadat etmək istəyirsənsə, onun ard və sifətlərini, <coughs> yəni nə lazımdursa elə bir formada isbat etməlisən və təsdiqləməlisən. Ona görə də insan bu yerdə e, yəni insanların Rəbbə haqqını gözəlzəndə olması onun Rəbbini tanılması ilə e, bağlıdır. Və sonda isə Allah subhanə və təaladan istəyirik ki, bizi eşti faydalı qullarından elsin. Və yəni qalan hissəni isə e, növbəti dərsimizdə inşallah keçəcəyik. Allah subhanə və təala millətimizi vətənimizi qorusun və və millətimizə hidayət versin. Sübhənəkəlləhumə və bihamdik əşədu əllə iləhə illə əntə əstəğfirukə və tubə ilək. və fə bi'izzətik law yəmləkum və təmu'in illə ibadə